Nicat müəllim, Sabah Milli Məclisdə nümayəndə institutunun qadağan olunması ilə bağlı vəkillər və vəkillik fəaliyyəti haqqında qanuna, mülki prosessual və inzibati proseslər məcəllələrinə dəyişiklik layihəsində baxılacaq. Nümayəndə institutunun mahiyyəti nədir? Onun ləğvi hansı nəticə gətirib çıxara bilər? Nümayəndə institutu dünyada tanınmış və seçilmiş hüquq institutlarından biridir və ən demokratik institutlardan biridir. Nümayəndəlik institutu tanınması ilə də yanaşı ən effektli institutlardan biridir. Çünki faktiki olaraq vətəndaşın məhkəmələrdə təmsil etmə hüququ həyata keçirilir. Bizdə nümayəndəliyin faktiki iki forması müəyyən olunur. Bir, qohumlar, yaxınlar tərəfindən təmsil edilmə. İki, qanunda nəzərdə tutulmuş əsaslarla ali təhsili hüquqşünasların və hüquq təhsili olmayanların nümayəndəlik fəaliyyətinin həyata keçirilməsi. Bu, artıq hüquqi yardım və hüquqi xidmətlə bağlı olan işdir. Çünki özünə doğma olmayan şəxsin hüquqlarının məhkəmədə qorunması bir halda əgər şəxsi münasibətlərdən irəli gəlirsə, bu hüquqşünaslar tərəfindən həm kommersiya məqsədli, həm də sırf peşəkar münasibət baxımından yoxlanır, həyata keçirilir. Bizdə Azərbaycanda hüquq müdafiəsi institutunda mülki prosessual məcəllədə 69-cu maddədən 70-ci müəyyən tutan əsaslarda hüquqi işlərdə hüquqşünas da olmayan şəxslərin nümayəndə kimi fəaliyyət göstərməsi nəzərdə tutulur. Yəni, biz hüquqşünaslar da hesab edirik ki, hüquqi yardım və hüquqi xidmət göstərən şəxslər ancaq və ancaq hüquqşünaslar olmalıdır və bu, qanunvericilikdə nəzərdə tutmuş əsaslarla həyata keçirilməlidir. Nümayəndə institutunun ləğv edilməsi səbəblər nə ola bilər? Biz bu məsələyə bir neçə aspektdən baxırıq. Biz nəzərə alsaq ki, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 2006-cı və 2008-ci illərdə imzaladığı sərəncamlarla Azərbaycanda insanların maarifləndirilməsi, vəkilliyin institutunun təkmilləşdirilməsi, inkişaf etdirilməsi, bölgələrdə hüquqi maarifləndirmə işlərinin aparılması, bölgələrdə vəkillərin sayının artırılması, hüquq maarifləndirilməsi ilə bağlı ali təhsil ocaqlarında və rayonlarda, kəndlərdə müəyyən işlərin görülməsi, televiziyaların bütün kanallarında hüquq saatlarının hər gün bir dəfə hüquq saatı verilişlərinin təmin edilməsi, insanların maarifləndirilməsini bağlı bütün tədbirlərin görülməsi olan sərəncamlarının icrasının həyata keçirilməməsinə görə, bu missiyanın üzərinə Azərbaycanda müstəqil fəaliyyət göstərən hüquqşünaslar, hüquqi yardım və hüquqi xidmət göstərən hüquqşünaslar üzərinə götürüblər. Və bu işlərin hamısından da layiqincə istifadə ediblər və cənab prezidentin Azərbaycan üçün gördüyü işlərdə də biz həmişə ona özümüzə ona köməkçi hesab etmişik. Əgər hüquq müdafiəsi institutunda bugün nümayəndəliyin ləğvi məsələsi gündəmdə olsa, burada söhbət nəinki hüquqşünas olan və o cümlədən də hüquqşünas olmayanlardan gedir. Milli Məclisə göndərilmiş birinci qanun layihəsində mahiyyətində çox aqressiv bir layihə göndərilmişdir və orada hesab edilir ki, ümumiyyətlə nümayəndəlilik anlayışı yoxa çıxarılmalıdır və təmsilçi hüququ saxlanmalıdır və təmsilçilik hüququ ancaq kollegiyanın üzvü olan vəkillərə aid edilə bilər. Digər tərəfdən, bizdə kifayət qədər sübutlar var ki, bugün indiki formada, daha yumşaldılmış formada göstərilən məsələlərdə artıq nəinki söhbət vəkillərin nümayəndə kimi çıxış etməsindən söhbət həm də yaxın qohumların və qanuni nümayəndələrin məhkəmələrdə təmsil etmə hüququndan gedir. İndi əgər biz nəzərə alsaq ki, bugün nümayəndələrin bu işlərə buraxılmaması statistik rəqəmlərlə götürsək ki, Azərbaycanda bugün çox küllü miqdarda, yəni 100 minlərlə məhkəmə icraatında işlər var və bu işlərin hamısının Azərbaycan Vəkillər Respublikası Vəkillər Kollegiyasının fakti fəaliyyətlə məşğul olan, təcrübədə fəaliyyətlə məşğul olan 700 vəkilin hesabı ilə həyata keçməsi mümkün deyil və bu, əlbəttə ki, məhkəmələrdə və hüquq sistemində çox böyük xaosa gətirib çıxaracaqdır. Çünki icraatda olan işlərin həcmlərinin
700 vəkillə qarşısının alınması mümkün deyil. Əgər vaxtında sərəncamlar icra edilsəydi, yəqin ki, bugün Azərbaycanda vəkillərin sayı kifayət qədər olardır və hüquq yardım göstərən hüquqşünasların da bu işlərə yanaşması daha da dolğun olardı. Biz hesab edirik ki, bu nümayəndəlik institutunun ləğv edilməsi nəinki peşə hüququnu həyata keçirməyin qarşısına qoyulan böyük bir səddir. Digər tərəfdən də gələcəkdə vəkillik institutunun özünün də insarı alınmasıdır. Əgər vəkillik institutu artıq vəkillik insar olacaqsa, deməli, kollegiyanın üzvü olan vəkillərin də gələcəkdə hər hansı bir bəhanə ilə vəkillər kollegiyasından uzaqlaşdırılacaqları halda artıq onların da peşə hüququnun həyata keçirilməsi imkanlarının qarşısı alınacaqdır və biz hesab edirik ki, bu məsələlərdə çox ətraflı araşdırılmalı idi, lazım olan tədbirlər görülməli idi. Azərbaycan hüquqşünaslarının Azərbaycan məhkəmələrində, digər inzibati orqanlarda vətəndaşların hüquqlarının qorunması məsələsində kifayət qədər lazım olan və sadə dildə desə, insanların köməyinə çata biləcək qanunvericilik aktları qəbul edilməli idi. Buna misal olaraq mən göstərə bilərəm ki, Cənab Prezidentin hələ 2006-cı ildə tapşırığına əsasən Azərbaycanda ödənişsiz hüquqi yardım haqqında qanunun qəbul edilməsi ilə bağlı böyük tədbirlər həyata keçirilməsi tapşırılmışdı. Və çox təəssüflər olsun ki, hələ 2007-ci ildə, sonradan da 2012-ci ildə iki dəfə bu qanun layihəsi ilə bağlı Azərbaycanın çox tanınmış hüquqşünasları, vəkillər kollegiyasının üzvləri, sərbəst hüquqşünaslar bu işlərlə bağlı böyük işlər görüb, həyata keçirməklərinə baxmayaraq bu qanun qəbul edilməsi mümkün hesab olmayıb, hətta bu qanun Milli Məclisin plenar baxışında çıxarılmayıb. Ümumilikdə belə bir nəticə çıxarmaq olur ki, biz bugün heç bir şey etmədən hər şeyi kötüyündən kəsirik və nəticədə vətəndaşlar da hüquqi yardımdan məhrum olacaqlar. Zat mənim, Azərbaycan neçə vəkili var, əhali neçə vəkili düşür, Azərbaycanda son statistik rəqəmə görə 930 civarında vəkil var və biz nəzərə alsaq ki, həmin 930 nəfərdən təxminən 200 nəfəri vəkillər kollegiyasının üzvü olsalar da onlar fəaliyyətlərini dondurublar və vəkillik təcrübəsi ilə məşğul olmurlar, müəyyən korporativ işlərdə çalışırlar, dövlət qulluğundadırlar və s. Yerdə qalan 700 nəfərin 200 nəfərini hesab etsək ki, Azərbaycanın rayonlarındadırlar. Qalan 500 nəfərin, həmin 200 nəfərdən 50 nəfərin daimi fəaliyyət kimi Bakıda olmasını nəzərə alsaq, deməli 500-550 vəkilin ancaq Bakı şəhərində vəkilliklə məşğul olmasını nəzərə alsaq və bugün Azərbaycan məhkəmələrində deməli ancaq son Azərbaycan məhkəmə portalının verdiyi statistik rəqəmə görə 370 min işin məhkəmə icraatında olmasını nəzərə alsaq, yəqin ki, cəmi 500 nəfər vəkilin bu işlərin həyata keçirilməsinə imkanından özünüz hiss edərsiniz. Vəkillik institutunun inkişafı ilə bağlı qonşu ölkələrdə, Avropa ölkələrində çox böyük işlər görülüb. Biz bu yaxınlarda Ukraynada olduq və Ukrayna vəkillərinin gördüyü işlərlə tanış olduq. Ukraynada hər deməli, əyalətlərin birində 1 milyon 400 min əhalisi olan bir şəhərdə ancaq 1400 vəkil var idi. Gürcüstanda hər 800 nəfərin Ukraynada hər 800 nəfərin bir vəkil var. Gürcüstanda hər 800 nəfərin bir vəkil var. Azərbaycanda 12 min nəfərin bir vəkil var. Almaniyadır, Danimarkadır, İsveçdir, Norveçdir, İtaliyadır. Bu ölkələrdə ümumiyyətlə nümayəndəli günüstü, vəkili günüstü bir-birinə mani olunur. Onlarda xüsusi qaydalar müəyyən olunur. Müəyyən hallarda
vəkillikdə insarçılıq da yol verilir onlarda da. Məsələn, bizdə Cinayət Prosessual Məcəlləsində cinayət işi üzrə çıxan şəxslərin ancaq kollegiyanın üzvü olması məsələsi var. Onlarda da bir sıra ölkələrdə bu təcrübədən istifadə olunur. Ancaq vəkilliyin sayının inkişaf etdirilməsi Cənab Prezidentin sərəncamının icrasına bağlı olsaydı, bugün Azərbaycanda 5000, 6000 həm peşəkar vəkil olardı və bu vəkillərin də köməkliyi ilə yetişdirilmiş 5000, 6000 hüquqşünaslarımız olardı və bunun nəticəsində Azərbaycanda hüquq müdafiəsi çox yüksək keyfiyyətlə həyata keçirilərdi. Mən sizə bir statistik rəqəm deyə bilərəm ki, Azərbaycanda 1998-ci ildən bu tərəfə ancaq Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi Azərbaycan Respublikası Ali Məhkəməsinin 400-ə yaxın qərarını konstitusiyaya uyğun hesab etməyib və onu ləğv edərək geri qaytarıb. Və maraqlı da odur ki, bütün bu şikayətlərin ən çox hissəsini Azərbaycan Respublikasının praktik hüquqşünasları tərtib edib göndəriblər. Digər tərəfdən, Azərbaycan Respublikasının məhkəmələrində qaldırılan iddiaların da əksər hissəsi nümayəndələr tərəfindən, hüquqşünaslar tərəfindən qaldırılan əksər hissəsi 80%-ə qədəri məhkəmələrdə bu iddialar təmin edilib. Ona görə də Milli Məclisə göndərilən layihədə qeyri-peşəkarlıqdan irəli gələrək məhkəmə müdafiəsinin təmin olunmamasından irəli gələrək aparılan deyilən sözlərlə biz razı deyilik və hesab edirik ki, Azərbaycan Respublikasının Prezidenti, Azərbaycan Respublikasının Milli Məclisi və Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi əlbəttə ki, buna qiymət verəcəklər.